53 yaşlı Kamran Nurəhmədov region liqasında mübarizə aparan Qusarın Şirvanovka futbol klubunun həm təsisçisi, həm məşqçisi, həm də oyunçusudur. Veteran futbolçu karyerasını bitirdikdən sonra məşqçiliyə başlayıb. Amma onu digər məşqçilərdən ayıran əsas məqam bəzi oyunlarda futbolçu kimi də mübarizə aparmasıdır. Belə ki, 53 yaşlı veteran hücumçu yetirmələrinin çətin anlarında meydana özü daxil olur. O region liqasında oynayan ən yaşlı futbolçudur. Onlar da çatmış o uşaqlar, futbolçular çatmış, mən də baxa çıxıram, oynayıram. Futbol mənim həyatdır da. Hər gün məşq edirəm, uşaqlar da var, balaca uşaqlar da var, hər gün məşq edirəm, hər gün. Hər gün mən buradayım. Şirvanovka futbol klubu digər məqamla da diqqət çəkir. Komandanın heyətindəki oyunculardan ikisi Kamran Nurəhmədovun oğullarıdır. Şirvanovkada ataları ilə birgə forma geyinən Habil və Kamil Nurəhmədov qardaşları uşaq yaşlarından futbolla məşğuldular. Ailənin son beşi Ramil isə sabahın uğurları üçün çalışır. İstedadlı futbolçular ataları ilə eyni komandada oynamağın daha çox məsuliyyət tələb etdiyini bildirirlər. Məşqçim məşqdə deyib, uşaqlar məsəl üçün sənin səhvlər məşqdə deyib qutarırlar. Amma bizdə necə deyim? Məşqdən sonra evdə olanda da elə orada da bu prosedura gedir elə. bütün sərfləri elə evdə də işləyir sərflərin üstündə. Yəni bu növbədə çətin olub, amma bir tərəfi yaxşıdır, o bir tərəfi də gəlib dözəsən elə şeylərə. 2006-cı ildə Kamran Nurəhmədovun təsis etdiyi Şirvanovka futbol klubu ev oyunlarını Qusarın Şirvanlı kənd stadionunda keçirir. Komandanın heyətindəki 28 futbolçunun hamısı klubun öz yetirmələri sayılır. Veteran hücumçu kəndin aşağı yaş qruplarında mübarizə aparan 3 komandasına da məşqçilik edir. Elə Azərbaycan futbolunun tanınan simalarından sayılan Rahid Əmirquliyev də bu kəndin yetirməsidir. Şirvanovkada çox uşaqlar futbol oynayır, çox uşaqlar. Neçə uşaq yüksək liqədə yığma komanda oynayırlar. O vaxt da fikirə gəlmişdi ki, öz komandaya yarırım, yatmışam 2006-da. 10 ildə çox da ki, biz Şimal zonda uşaq futbolu 2-13 yaşlanış Respublik cəmiyyətdə oynayırıq. 2 ildir ki, bu region liqada iştirak edirik biz. Hazırda Şirvanovka futbol klubu region liqasına mübarizə aparır. Fevralda keçiriləcək 2-ci dövrənin 10-cu turunda onların rəqibi turnirin lideri Sumqayıtın Uğur komandası olacaq. Elnur Abdurrahmanlı, Yusif Məmmədov, Qusar.